Müdafiə Nazirinin iki müavin postu ləğv edilib. İndiyə qədər Maddi Texniki Təminat Baş İdarəsinin rəisi və Şəxsi Heyət Baş İdarəsinin rəisi nazirin müavinləri idi. Dəyişikliklərə görə hər iki post ləğv edilib və Müdafiə Nazirinin müavinləri siyahısından çıxarılıb. Qeyd edək ki, General Polkovnik Kərim Vəliyev Baş Qərargah rəisi vəzifəsinə təyin olunandan sonra nazir müavini Şəxsi Heyət Baş İdarəsinin rəisi vəzifəsi vakant idi. Nazir müavini Maddi Texniki Təminat Baş İdarəsinin rəisi isə General Leytenant Nizam Osmanov idi. Dəyişikliklərdən sonra Nizam Osmanovun hansı vəzifəyə təyinat aldığı açıqlanmayıb.